Kitabı tanıdın, kitabla tanının şüarıyla keçirilən 4-cü Book Trailer Festivalına yekun vurulub. Beynəlxalq Muğam Mərkəzində festivalda fərqlənən filmlərin mükafatlandırma mərasimi keçirilib. Beynəlxalq Muğam Mərkəzi bu dəfə kitabsevərləri bir yerə topladı. Festivalın məqsədi kitab və mütaliənin cəmiyyətimizdə təbliği, həmçinin kino sahəsində istedadlı və yaradıcı gənclərin üzə çıxarılması, Book Trailer'in incəsənət və biznesdə bir istiqamət kimi inkişafıdır. Mərasimdə festivalda fərqlənən filmlərin müəllifləri mükafatlandırıldı. İldən ilə bizə müraciət edən iştirakçıların sayı artır ki, bu yaxşı göstəricidir. Festivala maraq oyanır, maraq böyükdür. Bu il artıq 50-dən çox biz müraciət qəbul etmişik. Yalnız onlardan 35-ini festivala qəbul etmişik. 35-indən də 29-u peşəkar kamera ilə çəkilmiş Book Trailer-dir və yerdə qalan 6-sı isə mobil Book Trailer-dir. Çünki biz bu ildən etibarən ən yaxşı mobil Book Trailer nominasiyası da əlavə etmişik. Ekran əsərləri peşəkar aktyor, rejissor, senarist və prodüserlərdən ibarət müsiflər heyəti tərəfindən qiymətləndirilib. 3 film 3-cü, 2 film 2-ci, 1 film isə 1-ci yerə layiq görülüb. 2016-cı ildən keçirilən festival artıq ənənə halını alıb və hər il daha da böyük maraqla qarşılanır.